İcbari tibbi xidmətlər zərfinə yalnız dövlət müəssisələrində deyil, həmçinin özəl klinikalarda da göstərilən xidmətlər daxildir. Lakin bu yalnız icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin müqavili imzaladığı səhiyyə müəssisələrində mümkündür. Bəs hansı xidmətlər üzrə müraciət edə bilərik? Bu barədə Samir Orucun reportajından biləcəyik. Vətəndaşlar icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin tabeliyindəki dövlət tibb müəssisələrində həyata keçirilməsi mümkün olmayan tibbi xidmətlərdən özəl klinikalarda istifadə edə biləcəklər. Bunun üçün müayinədən sonraki göndərişin olması vacibdir. Tibbi göstəriş olduğu halda iki növ göndəriş vərəqəsi verilə bilər. Dar ixtisaslı həkimin müayinəsi və yardımcı diaqnostik müayinənin aparılması üçün verilən göndəriş vərəqəsi və stasionarda tibbi xidmətlərin göstərilməsi üçün verilən göndəriş vərəqəsi. Onu da qeyd edim ki, hər iki göndəriş vərəqəsi həm ilkin səhiyyə xidməti göstərən ailə həkimi tərəfindən, həm də dar ixtisaslı həkim tərəfindən verilə bilər. Göndəriş vərəqəsinin etibarlılıq müddəti isə 10 gündür. Söhbət müraciətdən düşmüşkən vətəndaşların daha çox hansı növ müayinələrə ehtiyac duyduqlarını öyrənmək üçün şəhər sakinləri arasında sorğu keçirdik. İnsanların daha çox hansı müayinələrə ehtiyacı var? Əsas çox ürək, böyrək, ciyər, ürək. Onurğa problemləri olanlar çox olur, biz yaşda gənclərin olanlar. Belə biraz yaşda da təzyiq olur, şəkər olur, diabet xəstəlikləri belə. Böyrəyimdə bir ara problemlər olduğu üçün böyrəkdir, yəni qiyməti də bir yana baxanda yəni ucuz da deyil. Bəzən olur ki, büdcəyə uyğun olmur, cibə uyğun olmur. Məncə xeyri olar. Ürək problemləri deyək belə, mədə bağırsaq problemləri aktual məsələlərdir. Bu da ona görə bu məsələləri daha yəni icbari sığortaya daxil eləsələr daha yaxşıdır. Bahalı aparatlar var, misal üçün onurğa falan, sümük oynaqlar o falan, bu belənçinə aparatlar biraz bahalıdır. Məncə bunları tətbiq olsa yaxşı olar. Respondentlər arasında tibbi xidmətin yalnız dövlət tibb müəssisələrində aparıldığını düşünənlər var idi. Əslində isə göndəriş vərəqəsi həm özəl tibb müəssisələrinə, həm də dövlət tibb müəssisələrinə verilə bilər. Dövlət tibb müəssisələrində göstərilməyən tibbi xidmətlər üçün özəl tibb müəssisəsinə göndəriş verilir. Vətəndaşlardan ricamız budur ki, tibb müəssisəsinə yaxınlaşdıqda göndəriş vərəqəsi ilə birlikdə şəxsiyyətlərini təsdiq edən vəsiqəni də göstərsinlər. Beləliklə, aorta koronar şuntlama, ağır neyrocərrahi əməliyyatları, müştərək travmalar və digər mürəkkəb əməliyyatlar agentliyin imzaladığı müqavilələrlə özəl klinikalarda həyata keçirilə bilər. Bunun üçün ilkin mərhələdə ərazi üzrə tibb müəssisələrinə müraciət etmək lazımdır. Hazırda Respublikamızın 59 şəhər və rayonunda icbari tibbi sığorta tətbiq olunur və bu ərazilərdə rəsmi qeydiyyatda olan hər kəs xidmətlərdən istifadə edə bilir. Bu ilin aprelindən isə Bakı və Sumqayıt şəhərləri, həmçinin Abşeron rayonunda yaşayanlar xidmətlərdən yararlana biləcəklər. Hətta işləmək üçün Bakıya gələnlər də qeydiyyatda olduqları rayondan göndəriş əldə etməklə yaşadıqları yerdə tibbi xidmətlərdən istifadə edə bilərlər. Samir Oruc, Məmməd Vəliyev, Xəbərlər.